Gürcüstan ve Ermənistanın hükümet rəhbərləri isə İrəvanda viza rejiminin aradan kaldırılmasını müzakirə edəcəklər. Gürcüstanın baş naziri İrakli Qaribaşvili bugün Ermənistana rəsmi səfərə gedib. İki gün davam edəcək səfər çərçivəsində baş nazirin Ermənistanlı həmkarı Ovik Abramyan, həmçinin prezident Serj Sarkisyanla görüşü nəzərdə tutulub. Bu barədə Gürcüstan baş nazirinin mətbuat xidmətindən bildirilib. Məlumatda deyilir ki, görüşlər zamanı bir sıra iqtisadi və siyasi məsələlər müzakirə olunacaq. Xüsusilə Gürcüstan və Avropa Birliyi arasında assosiasiya sazişinin imzalanması və Ermənistanın gömrük ittifaqına üzvlüyündən sonra yaranan ziddiyyətli məsələlərə baxılacaq. Əsas həlli gözlənilən məsələ isə Gürcüstanla Ermənistan arasında viza rejiminin aradan qaldırılmasıdır. Belə ki, sentyabr ayının 1-dən etibarən iki ölkə arasında gediş-gəlişin viza həyata keçirilməsi planlaşdırılır. Səfər əsnasında İrakli Qaribaşvilinin erməni soyqırımı abidəsini də ziyarət edəcəyi deyilir.